camaatda pul yoxdur, millətin vəziyyət gərgindir. 30 qəpiyə soğan satıram, deyirlər, bahadır. Camaat işığın, qazın, suyun pulunu verə bilmir. İndi mən də axıram gəzirəm, iş gəzirəm, mən iş tapamıram. Qalmışam ortalıqda. Boş piştaxtalar, müştəri gözləyən satıcılar. Bu, Bakıdakı meyvə-tərəvəz mağazalarının demək olar ki, hamısı üçün ənənəvi hala çevrilib. Vaxtı ilə alıcılar qiymətlərin bahalığından, satıcılar isə alıcı qıtlığından şikayətlənirdilərsə, bugün hər iki tərəf alışıb yanan qiymətlərdən giley edirlər. Xırda ticarətlə məşğul olan bu şəxs etiraf edir ki, evdəkilərin üzünə baxa bilmədiyi üçün gününü alıcısını gözləyən meyvə-tərəvəz yeşiklərinin arasında keçirmək məcburiyyətindədir. Ona görə ki, alıcıların nə pulu var ki, lazım olanları alsın, nə də ki, baha qiymətlər imkan verir ki, satış geçsin. Bazarda da, mağazinlərdə də produktu satanlarında alıyırsan, vəziyyət çox pis yerdir. Həddindən artırıq, çox pis yerdir. Çünki cəmatın gücü çatıb bunu alıbaqları istifadə edə bilir. 1 manat 50 qəpiyədir, 1 manat nədir, onu alıbaq. Kim ki yalandan girirlər bazara, deyirlər, hə, polka doludur, çatırlar, qazanırlar. Xeyr, qazaş zat yox. Gününü fırladır ki, evdə gəlib ailə uşaqla dalaşmasın, gitsin, gizlənsin, bazarda gəlsin. Mən fırsatlarım bax o gündəyim, o vəziyyətdə. Gedib evdə oturasın, arvada baxasın, uşağa baxasın, vəziyyət pisdir. Çıxıb evdən qaçmalısın. Kirə verməlisən, iş pulu verməlisən, qaz pulu verməlisən, iş pulu. Gəl yaşa. Qazanmırsan, gəlir üyəsə çıxar, deyir, yaxşı yol getdim. Belə işlər var. Elə adam var, vəziyyəti yaxşıdır, elə deyir, hamı məyən gündədir. Elə adam da var ki, deyir, ha, bu vəziyyətdədir. Çox pis tərbdir. Yayda bundan yaxşı idi, cəmatı var. Alıcılıq qüvvəsi var idi, abildi yoxdur. Çox pis gündədir. Camahat hamısı pusatları Prabov mağazinlərdə nisiyə mal daşıyır. Mağazinlər əsəriyyəti bankrot olub olcu bağlıdır. Böyük-böyük marketlər hamısı bağlanır. Camahatda pul yoxdur, millətin vəziyyət gərgindir. 30 qəpiyə soğan satıram, deyirlər, bahadır. Camahat işığın, qazın, suyun pulunu verə bilmir. İndi mən də axıram gəzirəm, iş gəzirəm, mən iş tapamıram. Qalmışam ortalıqda, öldüm də kirələrdə qallam, haqqdan qaçmıyam. Qaçqınlar çünki dövlət çox şeylər eləyibdir, ev veribdir. Qaçqınlar olanlara ev verirlər, gəlib kirələrdə qalanları yerini də bilirlər. Bəs bu tükkanı götürüb işlədir, nə oldu ki tükkanı bağlayırsan? Tükkanı bağlayıram, bankrotçuluq olsun. Millət alınır, günü-gündən ziyanlıqdır. Pradır çox bahadır, cəmat pradır, sonra alıb yerdiniz. Yəqin baha satırsınız. Yox, yer, biz baha satmıyor. Ən iki satın mənəm. Soğan 20 qəpikdir. Bahadır. Yox, bahadır. Görək, atırı qısa mıydı? Kələmdir belə qalxıb. Bəli, bəli. Rujik o qədənə qalxıb ki, qalıb ki, məhv olub. Təzdən kələmçi atır.